Universitetin İncəsənət Fakültəsinin müəllim və tələbələrinin iştirak etdiyi konsertdə Ali Təhsil Ocağının rektoru Elburu Sisayev Azərbaycan Milli Konservatoriyasının xüsusi dəstəyi ilə keçirilən konserti yüksək qiymətləndirib. Qeyd edilib ki, konservatoriya ilə qurulan əməkdaşlıq öz müsbət nəticələrini verməkdədir. Rektor Naxçıvanda caz musiqisinin təməlini qoyan müəllim və tələbələrin təşəbbüsünü alqışlayaraq onlara yaradıcılıq uğurları arzulayıb. Tədbirin aparıcısı caz musiqisinin tarixi ənənələrindən yaranma və inkişafından bəhs edib. Konsert proqramında İncəsənət Fakültəsinin müəllim və tələbələrinin ifasında maraqlı caz kompozisiyaları səslənib. Azərbaycan Milli Konservatoriyası Populyar Musiqi və Caz İfaçılığı Kafedrasının müdiri, piyanoçu, bəstəkar, əməkdar artist Emil Əfrasiyabın ifasında orijinal kompozisiyalar, xalq mahnılarının aranjimanları, görkəmli bəstəkarların, eləcə də Azərbaycanın caz əfsanələrinin əsərləri səsləndirilib. Virtual sənətkar özünün bəstələrini də ifa edib tamaşaçıları ecazkar musiqinin sehrinə salıb. Cazın çeşidli üsluplarında səslənən musiqilər tamaşaçılar tərəfindən sürəkli alqışlarla qarşılanıb. Əməkdar artist Emil Əfrasiyab konserti yüksək qiymətləndirib, müəllim və tələbələrin bu təşəbbüsünü alqışlayıb. Təhminə Babayeva, Samir Mehdiyev, NTV Xəbər.